Bugün Marnovun bir neçə küçəsində xırlama işləri icra olunur. Xırlama işlərini hərraçda qalib gəlmiş özəl Amirani şirkəti icra edir. Layihənin çərçivəsində Berit Aşvili, Mayı Suradzə, Şərifov və Bakı küçələri xırlanır. Şəhərin başqa küçələrində xırlanma işləri növbəti günlərdə həyata keçəcək. 290 minlər dəyərində məbləğ yerli hökumətdən ayrılıb. Bugün Bakı, Berit Aşvili, Şərifov və Mansuradzə küçələrinin xırlanma işlərini icra edirik. Dünən də başqa məhəllələri xırladıq. Xırlanma işləri başqa küçələrdə də həyata keçəcək. Küçənin xırlanmasını sakinlər müsbət dəyərləndirir. Mən düzəltsinlər, düzəltsinlər. Bir dönü deyir ki, düzəldələr. Batırıb buradan, ortayatın gedən etən. Yağış yağır, aman vermir ki, yola çıxasın gedəsən. Qarımız həddən artıq bərbat haldı idi, pis haldı idi. Uşağımız məktəbə gedəmir, elə sonra taksi tuta bilmir, qızım. Sağ olsun, devlətimiz, ışığımız yaxşıdır. Pistük, dolanışımız da pistük. Yeri gəlir, xalqa xəstələnir, köməklik verir. Ona nə deyə bilərik, pis demirik. İşlər həftə sonu başa çatacaq. Marneul Municipalitetinin icra hakimiyyətinin kiçik zalında vətəndaş büdcəsi layihəsinin təcrübəsini paylaşmaq məqsədi ilə Gürcüstanın 10 municipalitetinin rəhbər şəxsləri qonaq oldular. Görüşək və Mukartlinin qubernatoru Bata Xizanaşvili yerli hökumət nümayəndələri ilə bərabər qatılmışdı. Dəvət olunmuş qonaqlar üçün təqdimat da keçirildi. Vətəndaş büdcəsi elə bir prosesdir ki, municipalitet büdcəsinin xərci prosesində municipalitetin inkişaf prosesinə və qərar qəbul etməsində vətəndaşların cəlbi əlverişliliyini yaradır. Gürcüstanda Marneul Municipaliteti 2015-ci ildə həyata keçən və 2016-cı ildə tətbiq olunan vətəndaş büdcəsinin pilot proqramında birincidir. Kvemokartli bölgəsi bu layihəyə və bənzər layihələrə çox ciddi şəkildə cəlb olunub. Marneuli elə bir municipalitetdir ki, bütün yeniliklərlə tanış olur və bu layihəyə artıq bir ildir ki, daxil olub. Bu layihə vətəndaşların problemlərini nəzarətdə saxlayır. Bu proseslərə əhali maksimal dərəcədə daxil olmalıdırlar. Vətəndaş büdcəsinə əhalinin cəlb olunması vacib amillərdən biridir. Rayonun inkişafında əhalinin böyük rolu var. Bugün 10 municipalitetin rəhbər şəxsləri buraya toplanıb ki, onlar da öz municipalitetlərində qeyd olunan layihəni həyata keçirsinlər. Düşünürəm ki, hər bir municipalitet üçün vacib layihələrdən biridir vətəndaş layihəsi. Biz öz təcrübələrimizi bir-birimizlə paylaşırıq ki, municipalitetlərimizdə biz də bu layihəni həyata keçirək. Gələn il bu layihəyə daxil olmağı və layihələr həyata keçirməyi düşünürük. Daxili İşlər Nazirliyinin Mərkəzi Kriminal Polis Departamentinin təşkil etdiyi Cinayətlərə Qarşı Mübarizəsinin Baş Bölməsinin, Kibercinayətlərə Qarşı Mübarizə Bölməsinin əməkdaşları keçirilən istintak tədbirləri nəticəsində ilkin razılaşma qrupu tərəfindən törədilmiş fırıldakçılıq və kompüter sisteminə icazəsiz giriş ittihamı ilə 1968, 1959 və 1987-ci il təvəllüdlü vətəndaşları həbs ediblər. İstintak təsdiq etdi ki, cinayətkarlar ilkin razılaşma ilə internet banka 3 vətəndaşı qeydiyyatdan keçiriblər. Daha sonra isə internet bankın göstəricilərini ölkə xaricindən pul köçürmə səbəbi ilə aldadaraq götürüblər. İttiham olunanlar Tbilisdə internet kafelərin birində qeyd olunan vətəndaşların izni olmadan onların adı ilə internet bankın vasitəsilə müxtəlif kredit ünvanlarından kredit götürərək aralarında bölüşdürüblər. Vətəndaşlara dəyən zərər 1650 lar dəyərindədir. Hüquq mühafizəçilər müvafiq sənədləri dəlil olaraq götürüblər. İlkin razılaşma qrupu tərəfindən törədilmiş fırıldakçılıq və kompüter sisteminə icazəsiz daxil olma faktı ilə istintak davam edir. Fırıldakçılıq və icazəsiz kompüter sisteminə daxil olma ittiham ilə 3 vətəndaşı həbs etdik. İlkin razılaşma qrupu tərəfindən törədilmiş fırıldakçılıq və kompüter sisteminə icazəsiz daxil olma faktı ilə istintak davam edir. Daxili İşlər Nazirliyinin Polis Departamentinin Şida Kartlinin Baş Bölməsi və Şida Kartlinin Polis Departamentinin Qori Rayon Bölməsinin Məhəllə Müstəntiqləri Şöbəsinin 25 əməkdaşına 2 günlük ailə zorakılığına qarşı ədalətli mexanizm mövzusu altında təlim keçiriblər. Təlim Avropa İttifaqı tərəfindən maliyyələşən Daxili İşlər Nazirliyinin Ailədə Zorakılığa Qarşı Mübarizəsində Rolu layihəsinin çərçivəsində Qorinin Mülki Məşğulluq Mərkəzində keçirilib. Təlimə Din Akademiyasının Patrol Polis Fakültetinin rəhbəri Nodar Sağ
Qaraqaşvili, Tbilisi Dövlət Universitetinin Profesoru Qiya Qogiberidze və Milli Cəbəkənin Zorakılığa Qarşı Mühafizəsinin rəhbəri Nato Şavlağacı qatılmışdılar. Təlimin məqsədi hüquq mühafizəçilərin ailədə zorakılıq bıçağında maariflənməsidir. Daxili İşlər Nazirliyinin təşkilatçılığı ilə ailədə zorakılığa qarşı mübarizə təlimi keçirilir. Layihənin çərçivəsində təlimlər həyata keçir. Daxili İşlər Nazirliyi hüquq mühafizəçilər üçün təlimlərin həyata keçirilməsini davam etdirir. Bu gün Qorinin Mülki Məşğulluq Mərkəzində hüquq mühafizəçilərə təlim keçirildi. Ailədə zorakılığa qarşı mübarizə mövzusu altında təlim interaktiv xarakter daşıyırdı. Xüsusilə çox maraqlı diskussiya və təlimlər keçirildi. Təlimdə ailədə zorakılığa qarşı formalara baxış keçirildi.